Hər vaxtınız xeyir olsun. Hörmətli YouTube kanalımızın izləyiciləri, TCS OSAS spesifikasiyası əsasında təlim videolarımızın növbəti mərhələsində xoş gördük yanınızı. Son videomuzda sənədləşmələr barəsində danışmışdıq. Yəni 4-4 bəndində OSAS'ın tələbi olaraq hansı sənədləşmələr tələb olunur, yəni hansı sənədlər lazımdır. O barədə danışmışdıq və məlumat vermişdik. Bugünkü bölməmizdə isə sənədlərə nəzarət, yəni sənədlər necə yaranır, sənədlərə necə nəzarət olunmalıdır. Yəni hər bir şirkət, hər bir müəssisə əgər OSAS-ı tətbiq edirsə, OSAS spesifikasiyasını tətbiq edirsə, mütləq sənədlərin, ümumiyyətlə sənədləşmə və sənədlərə nəzarət olunması ilə bağlı prosedurlar, prosedur yaratmalıdır. Yaxud da proses MEP da ola bilər, prosedur da ola bilər. Yəni bu tələbin hansı formada yerinə yetiriləcəyi ilə bağlı bir qaydalar müəyyən olunmalıdır. Yəni bu qaydaları müəyyən edərkən biz nələri nəzərə almalıyıq? OSAS-ın tələbi olaraq, yəni OSAS burada, OSAS 18001-də sənədlərə nəzarət etmək üçün yaradılan prosedurda hansı etaplar nəzərə alınmalıdır, hansı elementlər nəzərə alınmalıdır, onları bizə tövsiyə edir və bu tələbləri tətbiq edən, yəni OSAS-ın spesifikasiyası əsasında sistem quran şirkətlərə, müəssisələrdən bu tələblər müəyyən olunur və tələb olunur. Gəlin görək nələrdir. Birinci, hər hansısa bir sənəd varsa, hər hansısa bir sənəd yaranıbsa, OSAS çərçivəsində, yəni sədəmin idarə olunması çərçivəsində həmin sənədlər mütləq təsdiq olunmalıdır. Yəni, rəhbərlik tərəfindən təsdiq olunmamış sənədlərin istifadə olunmasına icazə verilmir. Yəni, OSAS da bizə tövsiyə edir ki, mütləq sənədləri təsdiq olunmasına nəzarət edir. Yəni, əmin olaq ki, sənədlər təsdiq olunub, sonra biz onları istifadə edək. Növbəti tələb bizdən olunur ki, review and update, yəni biz sənədləri, artıq işləyən sənədləri baxışdan keçirməliyik və onların günün tələblərinə uyğun, yəni işimizə uyğun olduğunun əmin olmalıyıq, müəyyən etməliyik və onların yenidən təsdiq olunmasını təmin etməliyik. Yəni, sənədlər təbii ki, hər bir şeyin vaxtı var, ömrü varsa eləcə də sənədlərin. Yəni, sənədlər yaradılır, prosedurlar yaradılır, instruksiyalar yaradılır, amma bunlar ömürlük deyil. Təbii ki, bizim qanunvericiliyimizdə də hər bir sənədin yaranması və baxışdan keçirilməsi ilə bağlı tələblər var. Yeri gəlmişkən qeyd edeyim, məsələn, əgər xüsusi tələblər ortaya çıxmasa, yerli qanunvericiliyin tələblərinə əsasən hər bir sənədin baxışdan keçirmə müddəti ən az 3 ildən bir müəyyən olunmalıdır. Yəni, müəyyən olunur ki, 3 ildən bir sənədlər baxışdan keçirilsin. Və burada digər səbəblər də var ki, xüsusi səbəblər var ki, biz 3 ildən qabaq həmin sənədlərin nəzərdən keçirə bilərik və onlara dəyişikliklər eləyə bilərik. Əgər şirkətin rəhbəri dəyişərsə, əgər iş prosesində dəyişikliklər olarsa, yeni texnologiyalar, avadanlıqlar işin prosesində cəlb olunarsa, işin məzmunu, əhatə dairəsi dəyişərsə, biz sənədlərə baxışdan keçirə bilərik. Yəni, baxışdan keçirmə məcburiyyətimiz, zərurətimiz yarana bilər. Və belə olan hallarda da sənədlərə baxışdan keçirməliyik, yenilikləri, dəyişiklikləri müəyyən etməliyik və sonra biz onları yenidən təsdiq etməliyik və ondan sonra istifadə edə bilərik. Daha sonra isə bizim OSAS bizdən nəyi tələb edir? Changes Management. Yəni, digər sahələrdə olduğu kimi, yəni dəyişikliklərə nəzarət, OSAS-ın sənədlərə nəzarət bölməsində də öz əksini tapır. Yəni, bu da bizdən tələb kimi qoyulur ki, OSAS tərəfindən, yəni biz sənədləşmələrdə baş verən dəyişiklikləri, yəni iş prosesində olan dəyişiklikləri və yaxud da biz öz sənədlərimizdə müəyyən eləyək. Yəni, hal-hazır ki, reviziya, hal-hazır ki, baxış nömrəsi ilə bağlı
eğer değişiklikler baş veribse növbəti baxış nömrəsi ilə həmin değişiklikler qəbul olunur və təsdiqlənir və istifadəyə verilir. Təbii ki, change management özü bir prosesdir ayrı-ayrılıqda. Yəni sənədləşmə bölməsinə gəldikdə isə, yəni sənədlərin yaranması üçün necə proses varsa, yəni sənədlərin yaranmasına necə tələblər yaranır və formalaşır və tələblər əsasında sənəd formalaşır və rəhbərlik tərəfindən təsdiq olunur və istifadəyə verilirsə, change managementdə təxminən eyni prosesdir. Burada isə sadəcə yeni sənəd yox, dəyişiklik sənədə olan dəyişiklik eyni prosesdən keçmiş olur. Demək, növbəti məsələ isə, növbəti tələb isə relevant versions of applicable documents. Yəni bizim əlimizdə olan sənədlərin axırıncı versiyalarının olmasından əmin olmalıyıq. Yəni əmin olmalıyıq ki, biz istifadəçi olaraq bizim istifadə etdiyimiz sənədlər axırıncı versiyada, axırıncı reviziyalardır. Yəni burada nə baş verə bilər? Burada yəni növbəti tələblərdə də buna rast gələcəyik. Obsolete document deyilən bir şey var. Yəni sənədlərin ömrü keçir, köhnəlir və yaxud da yeni reviziyalar çıxır, amma biz hələ də köhnə sənədlərlə işləyirik. Yəni bu da bizim iş prosesimizdə gözlənməyən yeni təhlükələr yarada bilər. Yəni iş prosesində təhlükəsizlik sahəsində problemlər yarada bilər. Çünki prosedurda dəyişikliklər baş verib, sənədlərdə dəyişikliklər baş verib, artıq işin görülmə qaydası, mexanizmi, istifadə olunan avadanlıqlar və yaxud da işçinin səriştəlilik səviyyəsində bəlkə də dəyişikliklər olunur. Amma sənədlərdən bizim yeni versiyadan xəbərimiz yoxdursa, əgər yeni versiyanı istifadə etmiriksə, biz bu dəyişikliklərdən xəbərimiz olmayacaq və həmin öz gördüyümüz işlərdə də yəni bunlar əks olunmayacaq və təbii ki, nəticədə bizim gördüyümüz iş başqa proseslərdən, başqa işçilərlə, başqa işlərlə ziddiyyət təşkil edəcək və təbii ki, bəlkə də arzu olunmaz hadisələrə və yaxud da ki, qəzalara gətirib çıxara bilər. Yəni ona görə əlimizdə olan sənədlərin son versiyasından olmasından əmin olmalıyıq. Sənədlərin oxuna bilən, yəni müəyyən oluna bilən formada olmalıdır. İstər elektron olsun, istər yəni kağız şəklində, yəni hard copy olsun, fərq etməz. Yəni sənədlər eyni son versiya olduğu kimi həm də oxuna bilən və yaxud da başa düşülə bilən, anlaşıla bilən formada olmalıdır. Yəni tələblərdən biri də sənədlərin müəyyən oluna bilən və yaxud da oxuna bilən olmasından gedir. Təbii ki, burada mən dil bariyerində əlavə edərdim. Bəzi məsələn şirkətlərdə sənədləşmələr ingilis dilində aparıldığından digər işçilər həmin sənədlərin məsələn ingilis dilinin məhdudiyyəti olan işçilərin həmin sənədləri tam şəkildə başa düşə bilmirlər, yəni oxuya bilmirlər. Yəni bu da sənədin məzmununun müəyyən olunmasına, yəni tələbin öyrənilməsində müəyyən bariyerlər və problemlər yaradır. Digər tələblər isə kənar, yəni şirkətlərdən, müştərilərimizdən, deyək qanunvericiliyin tələbləri çıxır, müəyyən olunur. Hər hansısa, belə deyək, kənar mənşəyə mənsub olan sənədlərin müəyyən olunması və onların şirkət daxilində nəzarət olunmasını bizdən tələb edir. Yəni, OSAS-ın tələbinə əsasən, əgər biz hansısa bir müştəri ilə işləyiriksə və yaxud da ki, hansısa bir qanunvericiliyin tələbi və yaxud da digər bizlə paralel işləyən başqa şirkətlərin sənədləri ola bilər ki, yəni işçilər vasitəsilə, digər vasitələrlə, yəni kontraktın tələbləri, yəni şirkətlə, müştəri ilə olan aramızda olan kontraktın tələbləri nəticəsində həmin tələblər bizdə formalaşa bilər, həmin sənədlər bizim şirkətə daxil ola bilər, müəssisəyə daxil ola bilər və həmin sənədlər kontrolsuz, yəni nəzarətsiz istifadə olunmamalıdır. Yəni, əgər nəzarət olmazsa, təsəvvür edin, nə qədər sənəd daxil olur və həmin sənədlərdən irəli gələn yəni, tədbirlər, işlər, nəticələr sistemin artıq nə qədər nəzarətsiz və xaotik istifadə olunmasına və
işlenmesine getirip çıkarabilirler. Yani ona göre daxili sənətlərə nəzarət etdiyimiz kimi həm də xaricdən gələn, yani ki qıraqdan, yani kənardan gələn sənətlərə də nəzarət etməliyik. Onların bölüşdürülməsinə, paylaşılmasına və yaxud da istifadə olunmasına nəzarət etməliyik. Və ən sonda OSIS bizdən sənətlərə nəzarət çərçivəsində obsolet dokument, yəni sıradan çıxmış, reviziyası bitmiş və yaxud da istifadədən qaldırılmış sənədlərə nəzarət barəsində bizdən tələb qoyur. Yəni tələb nədir? Biz müəyyən prosedurlar müəyyənləşdirmişik, instruksiyalarımız var, müqavilələr var, müqavilə şirkətlərlə işləyirik, onların müqavilənin tələbləri var. Yəni əlimizdə sənədlər toplusu var. Yəni təbii ki, təcrübə etibarından çoxlarımız bilir ki, nə qədər, yəni bu sənədlərin sayı nə qədər ola bilər. Yəni bu qədər sənədlərin içərisində həmişə vaxtı keçmiş və yaxud da sıradan istifadədən çıxardılmış sənədlər mövcud olur ki, həmin sənədlər də yenə də eyni problemləri bizim üçün yarada bilər ki, yəni istifadə zamanı sənədlər köhnəlir və sıradan çıxır, tələblər dəyişir, amma biz hələ də köhnə sənədlərdən istifadə edirik. Yəni bunlar olmasın deyinə sənədlərə nəzarət mexanizmində vaxtı keçmiş və yaxud da sıradan istifadədən qaldırılmış sənədlərə nəzarət də mütləq olmalıdır və yaxud da bu nəzərə alınmalıdır. Bu qədər, yəni bütün bunlar control of documents, yəni sənədlərə nəzarət prosesi idi. Yəni sənədlərə OSIS çərçivəsində necə nəzarət olunmalıdır, necə yaranmalıdır, dəyişməlidir və istifadə olunmalıdır. Bunlarla bağlı tələblər idi. Sənədlərə nəzarət barədə bu qədər. Təşəkkür edirəm, çox sağ olun və kanalımıza abunə olun və növbəti təlim videolarımızdan faydalanın. Çox sağ olun.